Kəndəb yalama yolunda Onday markalı mikroavtobus dərəyə aşıb Azertacın bölgə müxbiri xəbər verir ki, qəza yolun Xaçmaz rayonu ərazisindən keçən hissəsində qeydə alınıb. Hadisə baş verən zaman avtobusda sərnişin olmayıb, sürücü isə xəsarət almayıb. İlkin ehtimala görə qəza sürücünün sərt döngədə idarə etməni itirməsi nəticəsində baş verib. Fakla bağlı araşdırma aparılır.